Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov, Ermənistanın mina xəritələrinin Azərbaycana verilməməsi məsələsinə toxunub. Oxazın xəbərinə görə Lavrov mətbuat konfransında deyib ki, Rusiya bütün növ humanitar məsələlərin dərhal həll olunmasına tərəfdarıdır. Bu məsələni Yerevanda müzakirə etmişim. Mən elə gəldi ki, Ermənistan rəhbərliyi bu məsələni həll etmək lazım olduğunu anlayır. İlk addımlar atılıb və mən bu barədə Azərbaycan rəhbərliyinə məlumat vermişəm. Ümid edirik ki, bu məsələnin həlli sürətlənəcək və onun tam həlli tapılacaq, Lavrov deyib. Lavrov onu da əlavə edib ki, Rusiya nasizmin qəhrəmanlaşdırılmasına qarşıdır.